Salam bura bax TV kanalı izləyiciləri və abunəçiləri. Dostlar, mən istəyirəm sizə bir günləri deməli e-sosial azdan necə qeydiyyatdan keçib deməli dövlət insanlara ayırdığı 190 manatı necə almaq olar, o barədə sizə ətraflı məlumat verəcəm. Bildiyiniz kimi hal-hazırda Azərbaycanda karantin rejimidir. Elə bilir ki, koronavirusla əlaqədar hər yer bağlanıb, insanlar işsiz qalıb, işlər bağlanıb, insanları elə bil ki, evə göndəriblər. Çox dövlət içində də işləyən olub, belə işlərlə də işləyən olub. İndi hal-hazırda çox insanlar evdə qalıb, işsizdir. Ona görə dövlət deməli sosial yardım pulu ayırıb həmin insanlara 190 manat dəyərində. İndi o 190 manat pulu almaq üçün onlayn vasitəsilə qeydiyyatdan keçmək lazımdır. Deməli esocial.az səhifəsindən. Bildiyiniz kimi sosial az səhifəsində çox qeydiyyat keçir. İnsanlar kütləvi şəkildə oradan girib qeydiyyatdan keçirlər. Ona görə ola bilər ki, arada bir donsunuz səhifə ki, açılmasın, belə şeylər olur. Ona görə çalışın, ya bu səhər vaxtı keçin qeydiyyatdan, saat 9-da, 10-da, ya da gecə vaxtı keçin. Yəni, çox insanlar yatan vaxtı. İndi sizə başa salmaqsa, bunu necə eləyirlər? Deməli, girirsiniz, yəni sizdə browser Google Chrome'dursa ya Internet Explorer'dursa burada e xət qoyub social.az yazırsınız və belə bu şəkildə yazırsınız, bu şəkildə Enter'ı basırsınız. Enter'ı basandan sonra belə bir pəncərə açılacaq. Deməli e-sosial açılan kimi dostlar, gördüyünüz kimi burada siz gelirsiniz online müraciət düyməsinə basırsınız. Deməli, online müraciət açıldı burada. Dostlar, gördünüz kimi, belə bir pəncərə açılacaq. Və bu pəncərədə siz birinci qeydiyyatdan keçmək istəyirsə insan, onun, deməli, şəxsiyyət vəsiqəsinin FIN kodu lazımdır. Yəni, şəxsiyyət vəsiqələr iki cür olur. Üzrünüz bilirsiniz ki, indi yeni nəsil şəxsiyyət vəsiqələri var. Bir də var köhnə şəxsiyyət vəsiqələri. Onlar fərqlidir. Onlarda FIN kod fərqlidir. Deməli burada infodan siz məlumat ala bilərsiniz. İnformasiya da burada göstərir FIN kodu. Yəni bu düyməni basmaqla infonu bax burada. Siz burada ala bilərsiniz. Deməli burada sizdə şəkillə də istəyirəm bir göstərim necə olur bu. Deməli bu köhnə şəxsiyyət vəsiqələri belə olur. Belə bir formada olur. Bunların FIN kodu bax burada olur. Fikir verirsiniz. Axırdakı çıxmaq şərti ilə nömrəni bunları daxil eləməlisiniz. 1, 2, 3, 4, 5, 6, 7. 7 rəqəmli. Ola bilər ki, nömrə də olsun, yəni ya da ki, hərflə də olsun, yəni fərqi qarışıq ola bilər olsun. Ona görə siz şəxsiyyət vəsiqəsinin altına baxarsınız diqqətlə. Əgər köhnə şəxsiyyət vəsiqəsidirsə, artıq burada göstərir o FIN kodu. Amma təzə şəxsiyyət vəsiqələrində dostlar, deməli, burada istəyirəm yaxından göstərdim sizə. Təzələrdə artıq burada fərdi identifikasiya nömrəsi var olub. Bax burada bu hissədədir. Deməli sağ tərəfdə aşağıda görəcəksiniz FIN kod. O FIN kodu siz daxil edirsiniz bura. Bax bura yadınızdan çıxmasın, yəni diqqətlə baxın. FIN kodu daxil edəndən sonra keçirsiniz 2-yə. Burada artıq siz şəxsiyyət vəsiqəsinin seriya nömrəsini daxil edirsiniz. Deməli, seriya nömrəsi necədir? Köhnə şəxsiyyət vəsiqələrdə bildiyiniz kimi A, C, E gedir. Təzə şəxsiyyət vəsiqələrdə AA seriya gedir. Belə bir şəkildədir, dostlar. Mən burada indi istəyirəm, görsədim. Deməli, burada siz təzə şəxsiyyət vəsiqəsə AA ilə daxil eləməlisiniz nömrəsini. Üstündə nə qeyd olunubsa, bura daxil edirsiniz. Köhnə şəxsiyyət vəsiqəsə A, C, E nömrəsi ilə daxil edirsiniz. Deməli, bu köhnə şəxsiyyət vəsiqəsidir, dostlar. Köhnə şəxsiyyət vəsiqəsi seriya nömrəsi yuxarıda olur. A, C, E. Nömrə, bir də ki, nömrə də belə olur, yuxarı şəxsiyyət. Təzələrdə başqa cür olur. Təzələrdə, deməli, sol tərəfdə olur. Özünüz görəcəksiniz orada. Yazılıb ki, şəxsiyyət vəsiqəsi seriya nömrəsi. Qabaqda AA ilə başlayan. Yəni, nə varsa siz onu daxil eləməlisiniz bura. Bu hissiyə. Daxil edəndən sonra dostlar, burada mən robot deyiləm düyməsini basırsınız. Gördünüz ki, burada quş əmələ gəldi burada. Burada yoxla düyməsidir, basırsınız. Yoxlayandan sonra avtomatik olaraq sizin adınız, soyadınız, ata adınız avtomatik olaraq çıxacaq burada.
Bir dənə qalır burada rayon qeyd eləməyi. Rayonu siz özünüz burada seçməlisiniz. Hansı rayonda aidsiz siz? Yəni hansı rayondan qeydiyyatdan keçmisiniz şəxsiyyət vəsiqədən? Məsəl üçün bizimki Binəqədidir. Siz burada tapırsınız hansı rayondur? Hamısı burada qeyd olunub. Onu tapandan sonra qoyursunuz. Məsəl üçün mən qoyum sizə göstərdim. Rahat olsun sizə. Binəqədi. Məsələn qoydum Binəqədi. Və burada qırmızı işarə də yanır ki, yəni ki bunlar hamısı qeyd olunmalıdır burada mütləq. Burada telefon nömrənizi qeyd edirsiniz. Burada artıq plus 99.4 qoyulub. Bir dənə siz əgər Azersat abunəçisinizsə 50 qoyun. 50-51. Əgər NAR abunəçisinizsə ya 70 ya da 77 qoyun əvvəlində. Sonra nömrəni daxil edin. Nömrəni daxil edəndən sonra bu şəkildə davam edin. Faktiki yaşayış ünvanı. Burada siz yaşayış ünvanı daxil edirsiniz. Məsəl üçün yaza bilərsiniz. Mən məsəl üçün 9-cu mikrorayonda qalırıq. Orada yazılır 9-cu mikrorayon. Bir dənə vergül qoyursunuz. Oradan sonra yazırsınız küçənin adını, binanın nömrəsi, neçənci blok, bir də neçənci mərtəbə. Sonra daxil edəndən sonra bunu tam adresi qeyd edəndən sonra dostlar aşağı gedirsiniz burada. Elektron poçt ünvanınızı daxil edirsiniz. Bax burada bu şəkildə. Yəni ki deməli Yahoo ola bilər, Mail.ru ola bilər. Qabaqda sizin elektron poçt ünvanınız əgər varsa onu mütləq daxil eləməlisiniz. Bu şəkildə bura daxil edirsiniz. İstiqamət burada dostlar ancaq bu çıxır deməli açanda. Məşğulluq və sahəsində göstərilən xidmətlər. Yəni ancaq bu çıxır. Başqa yəni 3 gün bundan qabaq orada çox idi seçənəklər hansına qoymaq lazımdır. Artıq onlar özləri avtomatik olaraq qoyurlar ki, hansını düyməni basmaq lazımdır. Məşğulluq sahəsində göstərilən xidmətlər bura qoyursunuz. Yəni belə çıxırsınız, başqa cür çıxmır. Ona görə mən bunu qoyuram. Vətəndaşların iş axtaran və işsiz kimi qeydiyyata alınması. Yəni hazır artıq qoyulub burada. Bir dənə bunun üstünə basırsınız, bu da qeyd olunur burada. Deməli həyat yoldaşınız varsa PIN kodunu bura daxil edirsiniz. Buna ehtiyac yoxdur, mənə gəlir. Müraciət növü ərizə. Bir dənə ərizə düyməsinin üstünə basırsınız, ana açan kimi bunu klik edən kimi açıq ərizə yazılır. Deməli aşağı gedirsiniz, burada məzmun. Məzmuna baxmırsınız, burada göndər sözü var. Yuxarıda mən robot deyiləm, yenə də quş qoyursunuz burada. Quş qoyandan sonra artıq göndərə düyməsini basırsınız. Göndər düyməsini basandan sonra da dostlar artıq orada qeyd olunacaq ki, sizin qeydiyyatınız qəbul olundu. Ondan sonra indi cavabı gözləyin dostlar. Mən bilən cavabı ya sizə SMS-dən göndərəcəklər ola bilər. Ya da ki, e-mail vasitəsilə məktub şəklində göndərəcəklər. Yəni ki, çalışın bu 2 həftə ərzində dostlar, keçin qeydiyyatdan. Mən də çalışdığım qədər sizə köməklik göstərirəm ki, insanlarımız, vətəndaşlarımız bu yardımı alsınlar tez bir zaman. Çünki dövlət ayırıb bu yardımı. İnsanlar da bir dəqiqə hal-hazırda koronavirusla əlaqədar, pandemiyası əlaqədar evdədir. Karantin rejimindədir. Yəni hələ insana görə çalışın qeydiyyatdan keçin, pulunuzu da alın. Allaha buraxaq inşallah. Hər şey yaxşı olar dostlar. Özünüzə baxın, özünüzdən müğayət olun. Çox daim izləyin. Yeni videolar paylaşmağa davam edəcəm. Çox sağ olun.